Salam hörmətli izləyicilər, əziz şagirdlər. Deməli bugün sizinlə 11-ci sinif blok sınağı nömrə 4-ün izahına baxacağıq. Oxuyan az saytına yerləşdirmişəm. Girib işləyə bilərsiniz Telegramda, WhatsAppda. Yəni hər yerdə demək olar linkim paylaşmışam. Qəşəng maraqlı suallar var. Girin işləyin. Əsl blok tipli suallardır. İzaha keçməmişdən qabaq bir neçə şey nəzərdə çatdırmaq istəyirəm. İkinci cəhdin artıq qrupunu açdım. Yəni qrup artıq aktivdir. Qrupa qoşularaq əvvəlkilərin sualları, yəni dinamika 92-dən bu tərəfə. Plus, güvənin B variantı. Plus topludan olan bəzi düşə biləcək suallar. Özünüz gördünüz ki, birinci cəhddə topludan suallar düşür. İkinci cəhddə də bu olacaq. Yəni topludan da düşməsi sizin üçün əlavə bir, belə deyək, üstünlükdür ki, əlavə bir üstünlükdür ki, yəni ən azından işlədiyiniz suallardır da. Və sınağı mütləq şəkildə işləyin, zəhmət olmasa, yəni zəhmət olsa da olmasa da işləyin, çünki sizin üçün bu faydalıdır. Gəlin keçək izahlara. Sınaqda bir də bir şey də nəzərdə çatdırın. Şagirdlər arasında belə bir narazılıq var ki, müəllim suallar da törəmə çoxdur, və yaxud da limit çoxdur, və yaxud da qarpma çoxdur. Mən belə deyim, məsələn, təbii ki 30 suallıqdır bu və 41 dənə 40 dənə mövzu var xırdalasan və təbii ki mövzuların hamısını sıxışdırmaq olmur, ona görə məcburam ki mən bəzi mövzuları çıxaram və ən çox düşə biləcək mövzuları salam və ən çox düşə biləcək mövzuları salanda da çalışıram ki ən azı onlardan bir ya ən azı 2 sual, 1 sual salım ki o sizə belə deyək də yəni kömək olsun. Başa düşünün, ona görə məsələn loqarifmada, limitdir, törəmədir, inteqraldır, funksiyadır, trigonometriyadır. Yəni bunların çox olması normaldır. Çünki bu suallar məşhur suallardır. Gidin araşdırın, baxın, görün, yəni dinamikalar əvvəlki illərdə bu suallardan demək olar ki, hər imtahan düşür. Belə, gəlin baxaq izahlara. Deməli, birinci sualımızda bizə nə deyir? Birinci sualda. Hansı qiymətində, A paramet hansı qiymətində nöqtəsindən keçir? Y bərabərdir AX minus A plus 4. Hardan keçir? Deməli, B mənfi 3, 0 nöqtəsindən keçir. Keçir desə gətirirəm, qoyuram yerinə. Deməli, 0 bərabərdir X-in yerinə mənfi 3A minus A üstə gələk 4. 4A bərabərdir 4, A da bərabərdir 1. Doğru cavab B variantı. Sonra keçdik ikinci sualın həllinə. İkinci suala baxaq. Kotangens alfanı mən belə yaza bilərəm. Tangens alfa bölünsün. Tangens alfa nə idi? Sinus, kosinus alfa bölünsün sinus alfa kimi. Ən gözəli. Kosinus alfa bölünsün sinus alfa bərabərdir 5-ə. Buradan kosinus alfa bərabərdir 5 sinus alfa. Kosinus alfa bərabərdir 5 sinus alfa. Aha. Gətirək qoyaq yerinə. Sinus alfa qalır. Sinus alfa ilə mənim işim yoxdur. Sinus alfanı saxlayıram. Üstə gələk. Kosinus alfa yerinə 5 dənə sinus alfa yazıram. Aşağıda sinus alfanı saxlayıram. Kosinus alfa yerinə 5 dənə sinus alfa yazıram. Yuxarıda olur 6 dənə sinus alfa. Aşağıda da olur mənfi 4 dənə sinus alfa. Həssalam. Bununla bu gedir. Bu da bərabərdir. Bərabərdir. 6 bölünsün 4 mənfi. Bu da bərabərdir. Mənfi 1 tam onda 5. Doğru cavab B variantı. Sonra 3-cü suala baxaq. 3-cü sualda bizə nə deyir? 3-cü sualda deyir ki, ifadəsini sadələşdirin. Tangens alfa qalır. Tangens alfa ilə işim yoxdur. 90-da ad dəyişir. Olur kotangens alfa. Və ikinci rübun bucağıdır deyə mənfi kotangens alfa olacaq. Tangens bir kotangensə 1-i verir və bir mənfi də qabaqda mənfi 1 D variantı. Sonra 4-cü suala baxaq. Deməli 2 arc kosinus. Bunu bir dəfəli yazaq. Deyəli, misal burada var, bir də köçütməyin mənası yoxdur. 2 mənfi olanda bunu biz qayda olaraq bilirik ki, mənfi olanda pi çıxılsın olur. Pi çıxılsın arc kosinus 1. Çıxılsın 3-də 1. Arc kosinus kök 2 bölü 2-ni neçə dərəcədə alır? Kök 2 bölü 2-ni kosinus alır 45-də. Yəni pi bölü 4. Üstə gəlinsin 2 vurulsun. Arc kosinus. Kosinus 0 neçə dərəcədə alır? Kosinus 0 alır pi bölü 2-də. Pi bölünsün 2. Aha.
Bərabərdir. İki çıxılsın, iki vurulsun daha doğrusu. İki vurulsun. Pi minus. Arc kosinüs, burada yazım koyayım da yerine. Baxın, pi çıxılsın. Arc kosinüs 1'i haradadır? Sıfırda. Pi çıxılsın, sıfır o deyilir pi. Yəni 2 pi çıxılsın. Pi bölünsün 12. Üstə gələk. Bundan bu gedir. Üstə gələk pi. 2 pi, 3 pi. Sıxılsın pi bölünsün 12. Bu da bərabərdir. 12'de 3 dəfə 12'nin 35 pi. 35 pi bölünsün 12. Doğru cavabımız olur B variantı. Sonra 5-ci sual çox maraqlı, çox gözəl bir sualdır. Diqqətlə qulaq asın. Fikir verin. Baxın. Burada bizim tanges alfa üstəgədə tanges beta düsturumuz var. Tanges alfa plus beta. Bu düsturumuz nə təridir? Bu düsturumuz belədir da. Tanges alfa üstəgədə tanges beta. 1 minus tanges alfa tanges beta. Bu düstura oxşuyur bu. Ama burada bizə mane olan aşağıda məxrəzə baxın 31 pi böl 36 var. O bizə mane olur. Ona görə mən onu sadələşdirməliyim. Necə sadələşdirəcəm? Tanges 31 pi bölünsün 36 nə mən bu cür sadələşdirə bilərəm. Yaza bilərəm tanges pi çıxılsın 5 pi bölünsün 36. Həqiqətən də bu mənə 31 pi böl 36-nı verir. İndi bunu hesablayaq çevirməyə görə. Ad dəyişmir. Tanges 5 pi bölünsün 36. Ve ikinci rüb olduğuna göre mənfi olacak. İndi gətirin yazaq yerine. Yuxarı olduğu kimi qalır. Tanges 5 pi bölünsün 36. Üstə gələk tanges pi böl 9. Aşağıda da olacaq nə? Deməli 1 çıxılsın. Çünki mənfidir. Tanges 5 pi bölünsün 36. Tanges pi böl 9. Artıq sənin bildiyin qaydaya gəldi. Tanges alfa üstə gələk tanges beta. 1 minus tanges alfa tanges beta. Nəyin düsturudur? Tanges alfa. Yəni 5 pi bölünsün 36. Üstə gələk beta. Pi bölünsün 9. Bunu da 4'e vursam. 4 vur, 4 vur. Olacaq tanges 36'da 9 pi. Bu da bərabərdir. Tanges 9 ile 36 ixtisar gedir. Burada qalırdır. Tanges pi böl 4. Bu da tanges 45 dərəcədir. Tanges 45'de de mənə 1 verir. Demek doğru cevabım olur Y variantı. Geçen maraqlı sual idi. Baba, əsıl bloklu sual idi. Sonra çeşitli 6-cı sual. 6-cı sual da əvvəlki illərdə çox düşən suallardandır. Gəlin belə yazaq da. 54 əsasdan 3'ü belə yazacağım. Logaritma 3 əsasdan 54. Vurulsun logaritma 3 əsasdan 162. Çıxılsın. Logaritma 3 əsasdan 18. 1 bölünsün olanda yerler dəyişilir həmişə. Bunu yadınızdan çıxartmayın. Logaritma 3 əsasdan 486. Aha. İndi mən, bak burada ən kiçik 3 əsasdan 3 əsasdandır. Amma ən kiçiyi burada vardı. Ən kiçiyi burada nədir? Burada ən kiçiyi 3 əsasdan 18. Ona görə hamısını ona gətirə bilərəm. Gəlin baxaq. Bərabərdir. Deməli, logaritma 3 əsasdan 54-ü belə yazacağım. Logaritma 3 əsasdan 18. Üstə gələk logaritma 3 əsasdan 3. Heç bir problem yoxdur da yaza bilərəm. 3 əsasdan 162-ni belə yazacağım. Deməli, logaritma... Yazacağım. Logaritma 3 əsasdan 18. Üstə gələk 162 bölünsün 18. 9. Logaritma 3 əsasdan 9. Çıxılsın. 3 əsasdan 18-dən işim yoxdur. 3 əsasdan 486-nı yazacağım. Logaritma 3 əsasdan 18. Üstə gələk 486 bölünsün 18, 27. Aha. Bərabərdir. Deməli. Gəlin belə eləyək. Burada 3 əsasdan 18'e bir dənə A deyirəm. A üstə gələk 1. 3 əsasdan 18. A üstə gələk 3 əsasdan 9. 2. Çıxılsın A vurulsun. 3 əsasdan 18. A plus.
Burada səhv yazdım da. Bu 27 yox. 27 yox. Burada logarifma 3 əsasən 27. Aha. Deməli A üstə gələr 3 əsasən 27 de 3. Belə. İndi gəlin bunu sadələşdirək. A kvadratı üstə gəlinsin 2A. Üstə gəlinsin A. Üstə gələ 2. Çıxılsın A kvadratı. Çıxılsın 3A. Bərabərdir. Sadələşdirək. A kvadratı üstə gələk 3A. Üstə gələk 2. Minus A kvadratı. Çıxılsın 3A. Bərabərdir. 3A'lar gelir. A kvadratı gelir. Bir dənə qalır 2. Doğru cavabımız B variantı. Yəni belə bir sual idi. Maraqlı düşə biləcək sualdır. Aha, tənliyini həll edin. Loqarifmiyə aid suallar var. Çünki loqarifma çox geniş bir bölmədir. Ona görə sualların sayının çox olması. Sualların sayının çox olması deyəndə bir dənə loqarifmik funksiyadır. Bir dənə loqarifmik tənlik, bir dənə loqarifmik bərabərsizlik. Yəni bu da normaldır da. 4-ü mən belə yazacağım. Loqarifma 2-nin kvadratı əsaslanan 2. 8-i belə yazacağım. Loqarifma 2-nin kubu əsaslanan 2 bərabərdir 11. Loqarifmik əsaslanan 2 qalır. Bu 1 bölü 2 də bir şəkildə gəlir qabağa. Olur, loqarifmik əsaslanan 2. Üstə gəlir. Bu da 3-də 1 şəkildə gəlir qabağa. Çünki x-in üstü 1-dir da. Və dərəcələr təbii ki bilir ki, nisbəti gəlir qabağa. 3-də 1 əsaslanan loqarifma 3 əsaslanan 2. 3-də 1 vurulsun daha doğrusu. Bərabərdir 11. Mən burada loqarifma 3 əsaslanan niyə oldu? Bu 2 əsaslanan. Mən burada loqarifma 3 əsaslanan 2-si çıxardıram qabağa. Nə qalır? 1 plus 2-də 1 plus 3-də 1 bərabərdir 11. Loqarifma 2 əsaslanan 2 vurulsun. Ortaq məxrəc olur 6. 6 üstə gələk. 3 üstə gələk 2. Bərabərdir 11. Buradan deməli loqarifma 2 əsaslanan 2 vurulsun. 6-da 11. Bərabərdir 11. Aha. Buradan loqarifma 2 əsasdan x bərabərdir 6-ya. X də bərabərdir 2 üstü 6. X də bərabərdir 64. Doğru cavabım C variantı. Belə. Sonra bir dənə də tənlik var burada. Tənlik aslında 2 dənə salmışam. Bir dənə salsam daha göz alırlardı. Amma yenə də bir yoxdur. Siz o da loqarifmiyə aid sualların çox olması problem deyil. İndi növbəti sınaqda inşallah o birisi mövzuları daha çox salacağım ki, tarazlıq pozulmasın. Gəlin bunu köçürək bu sualı. 5 əsasdan loqarifma, 2 əsasdan 2. Bu sual buraxılışa da düşmüşdü. Bunun oxşarı idi deyəsən. Səhv yadımda qalmıyorsa 0. Bu 10 əsasdır deyə. Elə bil ki, baxın, bu tipdədir. Amma bunu nətər edirsiniz? Loqarifma tutaq ki, bayaq da elədik. Dedi, yuxarıda kimi 2 əsasdan 2 bərabər 0. Yazıram ki, x əsasdan 2 bərabərdir deyə 3, 1 olsun lap yaxşı. Yazıram 2 bərabərdir, x üstü 1 daha. Belə deyil, bu da eyni şeydir daha. Loqarifmanın əsası, yəni bu hissə bərabərdir. Loqarifma 5 əsasdan loqarifma 2 əsasdan x bərabər. Bunun əsası 10'dur da, 10 üstü 0, yəni 1. Buradan loqarifma 5 əsasdan loqarifma 2 əsasdan 2 bərabərdir 1-ə. Yenə eyni qayda ilə loqarifma 2 əsasdan x bərabərdir 5 üstü 1 5 x bərabərdir 2 üstü 5 bu da bərabərdir 32 y variantı. Belə. Bir dənə də loqarifmik bərabərsizlik var. 2 dənə loqarifmik bərabərsizlik var. Eyvi yoxdur. 9-a baxaq. 9. Deməli, loqarifma 2 əsasdan 4 minus 2 kez bölünsün. Deməli, loqarifma 0,2-dən 0,1. Kiçikdir 0. Sən burada bir qaydanı bilməlisən. Fikir ver. Əsas, yəni 0,2 və 0,1. Hər ikisi 0 ilə 1-in arasında olduğuna görə bu müsbətdir. Əgər bunun biri 0-1 arasında olsaydı, biri 1-dən böyük olsaydı, o zaman mənfi olacaqdı. Yadımıza saxlayın. Deməli, onda yuxarı mənfi olmalıdır ki, nisbətim mənfi eləsin. Yəni, loqarifma 2 əsasdan 4 minus 2 kiçikdir 0.
Buradan artan da de olur. 4 minus 2 kız kiçiktir. Belə deyək. 2 üstü 0. 4 minus 2 kız kiçiktir 1. 2 x böyükdür 3. X de böyükdür 1 tam onda 5. 1 tam onda 5 ile müsbət sonsuzluğa cevap da var. Onu yazsan evin yıxıldı. Sən burada 4 minus 2 x'i de sıfırdan böyük götürməlisən. Həmişə. Buradan da 2 x kiçikdir 4. X de kiçikdir 2'den. Aha. Şimdi bunların çəzişməsinə gəlin baxaq. Deməli, bura olur 1 onda 5. Bura da olur 2. Deməli, 1 onda 5 de müsbət sonsuzluğa. 2'den mənfi sonsuzluğa 2'ye. Bunların da kəsişməsi har olur? Bunların da kəsişməsi olur. Deməli, 1 tam onda 5, 2 aralığı. Doğru cevap Y variantı. Y variantını yazsan, evin tikilməyə doğru gedir. Gəlin ona baxaq. Ona deyəndə yəni 10 nömrəli misal. Diqqətli olaq. İki əsasdan, deməli, biraz bu ağır sualdır. 2x plus 1 bölünsün 3x minus 1. Kiçikdir 1. Bunu deməli yazıram. 2x üstə gələk 1 bölünsün 3x minus 1. Kiçikdir 2 üstü 1, 2. Hər 2-ni keçirirəm bu tərəfə ortaq məxrəc eləyirəm. Çıxılsın 2 kiçik 0. Olur 3x minus 1. 2x plus 1 kiçikdir 2 vurulsun 3x minus 1 kiçikdir 0. Aha, yine de aynı şey 3x minus 1 yuxarınız gəlin sadeləşdirək 2x üstə gələk 1 çıxılsın 6x plus 2 kiçikdir 0. 3x minus 1 qalır sən bundan işin yoxdur. Burası biraz kəsir alınacaq o biz incidəcək. 2 üstünə 1 3 çıxılsın 2'dən 6'sın qalır nə? 2'dən 6'sın qalır mənfi 4x. Aha, kiçikdir 0. İndi gəlin ne eləyək? İndi gəlin bunun sıfırlarını quraq. Bunun sıfırları nədir? Biri x bərabərdir, 3'də 1'dir. Biri də deməli 3 minus 4x'i 0'a bərabər eləsəm, 4x bərabərdir 3. Buradan da x bərabərdir, 3 böl 4. Biri də budur. İndi gəlin bunu bərabərsində intervalları süreyle həll eləyək. 3'də 1, 4'də 3. İndi bu da hansı böyükdür, hansı kiçikdir ona baxmalıyıq da. Təbii ki burada 3'də 4 böyük olacaq da. 2, bunu or 4, 3'də 4 böyük olacaq. 4'də 3 böyük olacaq da. Bu 0'dan 75 idi, bu 0'dan 3 eləyir. Ona görə bura olacaq 3'də 1. Burada olacaq 4'də 3. İndi gəl bunların qiymətini verək, baxaq. 3'də 1'dən bu tərəfə, mənfi 2 versən, mənfi 2 versən. Bura yuxarı olur, müsbət. Aşağı olur mənfi, bu olur mənfi, müsbət, mənfi. Demək, buradan aldığımız həll nədir? Mənfi sonsuzluqdan 3'də 1'ə qədər birləşir. 4'də 3 müsbət sonsuzluq. Buradan almışam bunu, bu da cavabda çox güman ki, yoxdur, olmayacaqdır. Amma bizdə yenə də bayaqçı qaydanı unuturam, unutmayayım gəlin. Bunu 2x üstə gəlib 1 bölünsün. 3x minus 1 böyükdür 0 eləməliyik. Bu hazırdır. Bunun kökləri 0'a çevirən kökləri. Mənfi 2'də 1, 1'də 3'də 1. Yenə də qururam. Deməli, mənfi 2'də 1 bura heç birisi də daxil deyil. 3'də 1'də bura. Aha. Mənfi 5 verəndə yuxarı olur mənfi, aşağı olur mənfi, olur müsbət. Mənfi müsbət. Bizə də böyük lazımdır. Mənfi sonsuzluqdan mənfi 2'də 1'ə qədər birləşir 3'də 1'də müsbət sonsuzluğa. İndi gəlin, ne indirəm? Bu iki bərabərsizliyi kəsişdirirəm. Ki, mənim cavabım çıxsın. Gəlin, kəsişdirək. Deməli, bundan bunu ədəd oxu, quramı yenə. Deməli, ədəd oxu, quraq. Quraq bunları. Mənfi 2'də 1 yerləşəcək burada. Bu olur 3'də 1. 3'də 1. Deməli bu da olur 3'də 1. 4'də 3. Aha. Deməli mənfi sonsuzluqdan 3'də 1'ə qədər. 3'də 1'ə qədər. 4'də 3 müsbət sonsuzluq. 1 oldu bu. Bunu gəlin düzəldim. Bunu düz yazmadım. 4'də 1 yox. 4'də 3.
Aha. Bir də deməli. Dörddə bir də mənfi sonsuzluqda mənfi 2'də 1'e qədər bura. 3'də 1'de müsbət sonsuzluq bura. Vəssalam, bunların ikisinin kəsişməsi nə olur? Aydın şəkildə gözünüzün önündədir. Bunların kəsişməsi olur. Mənfi sonsuzluqdan mənfi 2'də 1'e birləşir. 4'də 3 müsbət sonsuzluq. Doğru cavabı C variantı. Uzun ama gözəl misal idi. Yəni biri var uzun çətin ola, biri var uzun rahat ola. Bu uzun rahat olan misallardandır. 11'e baxaq. Deməli 11 x minus y bərabərdir 1'dir. 81 üstü x çıxılsın 72 üstü vurulsun 9 üstü y bərabərdir 9'a. Gəlin belə edək. Buradan x'i tapaq. X bərabərdir. Y üstə gələk. 1 gətirim yazım yerinə. 81 üstü y üstə gələk 1. Üstə gələk 72 vurulsun 9 üstü y. Bərabərdir 9'a. Bunu belə yazacağım da mən. 81 üstü y vurulsun 81. Üstə gələk 72 vurulsun 9 üstü y bərabərdir 9. Bunu hər tərəfin 9'a bölüb 9, 81'de belə yazacağım. 9 üstü y'in kvadratı şəklində. 81'i 9'a bölündə 9. 72'nin 9'a bölündə 8. Vurulsun 9 üstü y bərabərdir 1. Bundan da məsələnin demək olar ki, yarısından çoxunu həll eləmiş olurum. 9 üstü y'e bir a deyirəm. 9a kvadratı plus 8a çıxılsın 1 bərabər 0. Diskriminant bərabərdir 16 plus 9 bərabərdir 25. Deməli, buradan a1 bərabərdir. Mənfi 8 üstə gələk 5 bölünsün 9. Olur, mənfi 3'də 1. A2 bərabərdir. A2 bərabərdir. Bir dəqiqə. Bu çıxaqdır. Çıxaqdır bu. Bu olur belə. 8 üstə gələk 5. 8 üstə gələk 5. Tənliklər sistemindən deyir. Tapın. Nəyi tapın? XY kasırını istəyir məndən. Aha. Aha. 13 bölünsün 9. Bir də 8 çıxılsın 5 bölünsün 9. Bu da bərabərdir 3'də 1. Aha. 8, 8, 9, 3'də 1. İndi buradan 9 üstü y bərabərdir. 3'də 1'i yazacağım. 3 üstü mənfi 1 kimi. 3 üstü mənfi 1 kimi. Buradan deməli 9'u yazacağım. 3'ün kvadratı. 3 üstü 2y bərabərdir. 3 üstü mənfi 1. Buradan da y bərabərdir. Mənfi 0 tam onda 5. Ve x bərabərdir y plus 1. Gətirim qoyum bir yerine. X bərabərdir y plus 1. Bu da bərabərdir. Deməli. Tənliklər sisteminin x, y hasilini tapın. Bir dəqiqə biz neyi səhv edirik burada? Deməli, neyse səhv edirik. X minus y 1'dir. 81 bölü 9. X bərabərdir y plus 1. X'in yerine y plus 1 yazdım. 81, 72 bölü 9 bərabər 9. 81 yazdım 9'un kvadratı. Her tarafım bunu 9'a böldüm. 9 üstü y bölü 1. 9 üstü y'e 1 a dedim. 9a kvadratı. Çıxılsın 8a. Çıxılsın 1 bərabər 0. 16 üstü gələk 9. Bərabər 25. 8 üstü gələk 5 bölünsün 9. 13 bölü 9. 8 çıxılsın 5 bölünsün 9. 8'in 5'in 3'ü 9'a 3 üstü 1. 3 üstü 2y. 2y bərabərdir. Y bərabər 0 tam onda 5. Burada deyirsən diskriminatda bizdə problem yaranır. Ona görə gəlin bunu belə eləyək daha. Gəlin bunu belə eləyək. Əslində problem yaranmamalı idi. Orada niyə problem yarandı? Yəqin ki, nəsə gözümdən yayınır ola bilər. D bərabərdir 64. Üstə gələk 36 bərabərdir 100. Mən əslində yarıya bölümündən eləmişdim. Ola bilər nəsə gözümdən yayınır da olur hərdən. 8 üstə gələk 10 bölünsün 18 bərabərdir. Deməli 1. A2 bərabərdir. 8 çıxılsın 10 bölünsün 18.
8 çıxıq 10 bölü 18 bölü bərabərdir. Mənfi 2 bölü 18. Təbii ki, üslub funksiyadır bu. Mənfiyə bərabər ola bilmir. 9 üstü y bərabərdir 1. Buradan y bərabərdir 0. Əvəzləməmi gətirib yerinə yazsam. X bərabərdir 0 plus 1 bərabərdir 1. Demək, x bərabərdir 1, y bərabərdir 0. X vurulsun y də bərabərdir 0. Və burada cavab C variantı. Belə bir maraqlı sual idi. Keçirik növbəti suala. Trigonometrik tənlikdir. Deməli, gəlin belə eləyək. Sinus 2x saxlayaq. 12. Sinus 2x qalsın. Üstə gələk. Sinus 5x. Bərabərdir. Kosinus 2x. Kosinus 5x. Kosinus 2x. Kosinus 5x qalır. Kosinus 2x, kosinus 5x. Qalsın sinusları ataq sola. Çıxılsın sinus 2x. Sinus 5x. Sinus 5x bərabərdir 0. Buradan vurma olmalıdır. Demək, kosinus alfa kosinus beta çıxılsın sinus alfa sinus beta. Bu da kosinus alfa üstə gələk beta'nın üstürüdür. Bərabərdir 0. Buradan kosinus 7x bərabərdir 0'a. 7x bərabərdir pi bölünsün 2 üstə gələk pi k. Buradan da x bərabər hər tərəfin 7'yə bölünsün pi bölünsün 14. Üstə gəlinsin pi k bölünsün 7. Doğru cavab Y variantı. Sonra çeşidi 13'ə görkəmli limit 13. Limiti deyir hesablayın. Qulaq asın. Limit en yaxınlaşır sonsuzluğa. Mən bunu belə yazırım. 1 üstə gəl 1 bölünsün. X üstü X. Bu mənə görkəmli limiti verir. Amma mən bunu pozmaq kimi bir şansım, bir belə deyək. İxtiyarım olmadığına görə bu X'in tərsini yazıram bura. 1 bölü X. Çünki qüvvətin qüvvəti onda bunlar vurulacaq. Və ifadəm dəyişməyəcək. Bu da vurulsun 3X-də qalır. Bundan işim yoxdur. Bu mənə verir birinci görkəmli limiti. Bu mənə verir birinci görkəmli limiti. Bu. Yəni yeni. Burada da x-lər gedir. Y üstü 3. 3-ü də 1-ə vuranda y-nin kubu. Yəni doğru cavab A variantı. 14. Deyir, limitini hesablayın. Limit x yaxınlaşır 2-yə. Gəl aşağının vuruqları ayıraq. Törəmi ilə nə edə bilərik bunu? Törəmi ilə nə edək? Nə inirəm ki? Çünki 2-ni aşağıda qoyanda 0 eləyir. 2-ni yuxarıda qoyanda 2 də bir 0 idi. Ona görə törəmə. Lopitalla edəcəm yəni. Aşağının törəməsi olur 2x kvadratı. Yuxarının da törəməsi olur 2x minus 5. Aşağıda yerinə qoyanda 0-ə çevrilmirsə kef elə. Deməli 2 vurulsun 2-nin kvadratı 4. 2 vurulsun 2 çıxılsın 5. Bu da bərabərdir deməli. 3x kvadratı olmalıdır burada. 3x kvadratı. 3 vurulsun. 3 vurulsun 2-nin kvadratı 4. Bu edir 12. Bu da edir mənfi 1. Mənfi 12-də 1. D variantı. Sonra 15. Funksiyasının deyir qrafiki nə? Funksiyasının apsisi nöqtədə çəkilən toxunanın tənliyini tapın. 15. Deməli, fx bərabərdir. X-in kvadratı. Minus 4, 2 üstə gələk 5. X 0 bərabərdir. 0-da çəkiləndir. Toxunanın tənliyini tapın. Bu həndəsizsə nə idi? Bu törəmənin tətbiqinə aid olan məsələ tipidir. Yəni toxunanın tənliyi, bir də toxunanın tənliyi var, bir də toxunanın bucağı məsələ. Burada toxunanın tənliyini istəyir. Toxunanın tənliyini gəlin yazaq. Toxunanın tənliyi budur. Bax, Y bərabərdir. F 2 0. F2 0, üstə gələ, F işdirik 2 0, 2 çıx 2 0. Toxunanın tənliyi budur. F2 0 deyəndə, yəni birinci mən qoyuram yerinə, F2 0-ı tapıram, yəni F0-ı soruşur da məndən. F0 olur 5. Sonra törəmədə yerinə qoyuram. Gəlin törəməni tapam. Deməli, F işdirik 2 bərabərdir. Törəməsi nədir bunun? 2x minus 4. Mən 0-ı qoyuram yerinə. F işdirik 0 bərabərdir, mənfi 4. İndi gəlin quraq. Y bərabərdir. F2 0, yəni 5 üstə gələk. F işdirik 2 0. F işdirik 2 0. Yəni F işdirik 2 0 deyəndə F işdirik 0-ı nəzərdə tuturuq. Mənfi 4 vurulsun. X minus 2 0, yəni 0.
Bu da olur 5 minus 4x. 5 minus 4x var mı? Veya da mənfi 4x plus 5 doğru cevap A variantı. Sonra en küçük kıymetini tapın. 16. Demek y beraberdir 3x'in kvadratı minus x'in kubu üstelik 3. Hansı parçada? Mənfi 1, 1 parçasında. Mən bunu ne edirəm? Baxın uşaqlar, diqqətlə qulaq asın. Bunun qaydası necədir? Mənfi 1, 1 parçasında ən kiçik qiymətindir. Gəlin, bunun ilk olaraq mən törəməsini tapırım. Törəməsi bərabərdir. Demək, 6x minus 3x'in kvadratı. Törəməni bərabər edirəm 0'a. Buradan demək, 3x'i qabağa çıxarsam, olur 2 çıxılsın, x bərabərdir 0. X bərabərdir 0, x bərabərdir 2. Düzdür mü? İndi törəmədən aldığım bu qiymətləri gətirirəm parçaya. 0 mənfi 1 bir daxildir, daxildir. 2 daxildir, xeyr. Ona görə mən bir dəfə yoxlayacağım bunun sərhədlərini. F mənfi 1-i. Bir dəfə yoxlayacağım F 1-i. Bir dəfə də yoxlayacağım F 0-ı. Gəlin baxaq. Mənfi 1-i yoxlayanda olur 3. Mənfi 1-i yoxlayanda deməli olur 3. Üstə gələk 1 plus 3. Bu mənə verir 7-ni. 1-i yoxlayanda 3 çıxılsın 1 plus 3. Bu mənə verir 5-i. F 0-ı yoxlayanda 0 çıx 0 plus 3. Bu da verir 3-ü. Bizə deyir ən kiçik qiymətini tapın. Ən kiçik qiyməti də olur 3. Yəni A variantı. Funksiyasının qrafiki və koordinat oxlarla hüdudlanmış figurun sahəsi. Koordinat oxlarla hüdudlanmış figura sözünə diqqət edin. 17. Gəlin bunun qrafikini qurum. Qrafik, ümumiyyətlə qrafikdən qaçmayın. Yəni düzdür, bəzən qrafiksiz həll olur. Yəni mən bir söz demirəm. Daha rahat, daha qısa sizə də zaten qısa həll lazım. Amma ki, elə sual ola bilər ki, onun qrafikini qurmamışsan, onu tapa bilməzsən. Ona görə qrafikə diqqət edin. Yəni qrafik önəmlidir. X kvadratı yox. Bunun gəlin, hər şey dursun burada. Gəlin bunun belə deyək də, y bərabərdir x kvadratı üstə gəlir 6x plus 9. Bu nə indi? Bu deməli x üstə gəlir 3-ün kvadratıdır. Və kvadratın içində hərəkət edirsə bu x ox üzrədir. Müsbətdirsə təbii ki bu gedəcək mənfi tərəfə belə. Deməli bura olur mənfi 3 və burada y-i kəsdiyi nöqtə c-nin qiymətidir. Bizə baxın bu hissəni deyirlər. Baxın, diqqətlə baxın. Bizdə koordinat oxları ilə və yəni qrafikdə və koordinat oxla hüdudlanmış figur bu buradır. İndi gəlin bunun inteqralını hesablayaq. İnteqral neçədən? Mənfi 3-dən 0-a. Deməli x-in kvadratı üstə gələk 6x plus 9. Bu da bərabərdir. İnteqral mənfi 3-dən 0-a. X üstə gələk 3-ün kvadratı. Bu da bərabərdir, bərabərdir. X üstə gələk 3-ün kubu bölünsün 3. X üstə gələk 3-də sadə bir ifadədir. Deyəsən mürəkkəb funksiyadır, amma ikisinin əmsalı yoxdur deyə. Yəni onun tərsi qabağa çıxmağı, çıxır söhbəti burada yoxdur. Deməli, mənfi 3-dən 0-a. 0-ı qoyanda yerinə 27, 3, 9 çıxılsın 0. Bu da bərabərdir 9-a. Yəni doğru cavab A variantı. Sonra kompleks ədədinin argumenti fi olarsa. Yəni kompleks ədədimiz haqqında baxaq görə bizə nə verir? Z bərabərdir 3 plus 4-i. 3 plus 4-i. Gəlin bunu quraq. Deməli. Şəklimiz olacaq belə. Bizim bu çevrədir. X, Y. 3 plus 4-ü. Yəni, bundan öncə R-in tapımı. R bərabərdir kök altında, yəni radiusda. Məsafə, R məsafə, radius, eyni şeydir. 3-ün kvadratı, plus 4-ün kvadratı, modulda belə deyək, bərabərdir 5-ə. Yəni, bunun radiusu 5-dir. Bunun radiusu 5-dir. 5. Yəni, bura 5-dir. Buradan x oxuna düşürəm. Bunun x-i 3-dür, y-i də 4-dür. Bura 4-sə, bura da 4-dür təbii ki, bura da 5-dir. Bizə dediyi o
Argumenti bu burada da fiili. Bir de deyir sinus 2 fiilini tapın. Sinus 2 fi bərabərdir 2 sinus fi kosinus fi. Bu da bərabərdir, bərabər. 2 vurursa sinus fi qarşıdakı katetin hipotenuza nisbəti. Kosinus fi bitişik katetin hipotenuza nisbəti. Bərabərdir. Deməli 2 dəfə 4, 2 dəfə 6, 24 bölünsün 25. 4 dəfə 4-ün 16, 4 dəfə 2-ün 96 bölünsün 100. Bu da bərabərdir 0,96. Doğru cavabım C variantı. Qəşəng sual idi, yəni maraqlı sual idi. 19-cu suala baxaq. Diqqət edin. Deməli 19. K-un 8-dən 3-ü mən belə yaza bilərəm. 8 vurulsun 7 vurulsun 6. Bunu çoxluğun izahında da demişəm. 1 vurulsun 2 vurulsun 3 plus. Permütasiya 9'dan 4'ü yaza bilərəm. 9 vur 8 vur 7 vur 6. Permütasiya 4'dan 4'de 4 faktor yaldı. Yəni 1 vur 2 vur 3 vur 4. İndi gəlin bunu hesablayaq. Bunlar gedir. Bundan bu gedir. Burada qalır 2. Bundan da bu gedir. Deməli. Bu tərəfdə qalır 56. Üstə gələk. Deməli 2 dəfə 7-nin 14, 2 dəfə 9-un 18 vur 7, 56, 5, 12, 126. Bu da bərabərdir 100, 100. Bir dəqiqə. Deməli. Kombinasiyon 8-dən 3-ü düzgün hesabladım. 9 vur 8 vur 7 vur 6. 2, 3, 6 getdi, 2 getdi. 17. 126, 56. Bu nə edir? 126 hesablayıb. 125 yazıram. Bu da edir 100, 5, 6, 7, 182 C variantı. Deməli, neçənci sual? 20-ci suala baxaq. 20-ci sualda bizə nə deyir? Y bərabərdir 3 düz xəttinə nəzərən 2 mənfi 1 nöqtəsi simmetri olan nöqtə. Y bölü 3 deyirsə, x dəyişmir, x qalır. 3-ü vururam 2-yə 6, 6-dan da çıxıram mənfi 1-i 7. Bu qaydadır. Yəni, belə də y bərabər 3 deyirsə, x qalır, y olur. Deməli, 2y minus a. Yəni, bu formada. Yəni, 2-ni vururam 3-ə 6, 6-dan da çıxıram bu əvvəlki mənfi 1-i. O da olur 7. D variantı. Sonra 21-ci suala baxaq. Deməli 21-ci sualın gəlin şəklini çəkək ilk öncə. Deməli şəklimiz olacaq belə. C A, O, B, D. Bizə deyir ki, O, D 7-dir. Bura 7-dir. Bura 7-dir. Kosinus bucaq C. Hanı bucaq C bura? Bura alfa desəm. Bura gamma desəm. Bura da olur gamma. Onda avtomatik olur. Bura da olur alfa. Kosinus bucaq alfa. Elə kosinus alfa yazaq da. Bərabərdir 6 bölünsün 7. Kosinus alfa nədir? Qarşıdakı katetin hipotenuza nisbətidir da. Düzdür mü? Bura 7-dirsə və bura 6-ymış da. Bizə deyir ki, BO-nu tapın. Bir dəqiqə. Yox, yox, bircə saniyə, bircə saniyə. Biz səhv getdik, bir dəqiqə. Kosinus bucaq C-ni 6 bölü 7 mənə verib adam. OD 7-dir. Bura 7-dir. Bunu yazaq yerinə. Hələ ki. AB düz xətti, AC və düz xətti perpendikuldur. OD 7-dir. Kosinus bucaq C 6 bölü 7-dir. Kosinus bucaq C 6. Kosinus nə idi? Qarşıdakı bitişik katetin hipotenuza nisbəti idi. Ona bura olur 6K. Hipotenuza nisbəti. Bura da olur 7K. Belə. 6K, 7K. Aha.
Bizə nə istəyir? B10-u. B10-u. Gəlin bura bir alfa deyə. Bura alfadır sağa. Bura bir gamma desəm. Bura da olur gamma, bura da olur alfa. Aha. İndi oxşarlığımızı gəlin quraq da. Bucaq. Üç bucaq A, O, C. Oxşardır B, O, D-yə. Aha. Demək A, O, C-də. Gamma qabağında 6 K-nın. Bizə nə? B10-u istəyir? Alfa ilə işləyim da mən. O da yoxdur da. Gamma qabağında BD de bize məlumdur. Aha. 6K 7K can AO'nu tapım K'nın ifade alınacak da. AO beraberdi Pifagora göre. Demek ki kök altında 49K kvadratı. Çıxılsın 36K kvadratı. Beraberdi kök altında 4'ten 3'ün 1'i 13K kvadratı. Bu da beraberdi, beraberdi. Bu da olur K kökü de 13. Yani bura olur K kök 13. Aha. Benden B10 istiyor. Ona göre yine gelin oxşarlığımızı qururam. AOC'de alfanın qabağındakı K kökü de 3'ün. BOD'de alfanın qabağında BO'ya nisbəti. Aha. 90'ın AOC'de 90'ın qabağında 7K'nın. O birisinde 90'ın qabağında 7'ye nisbəti. Və salamın da məsələ bitdi. K'lar getdi. 7'ler getdi. BO da beraberdir. Kök altında 13. Mən nisbəti əvvəlcə qarışdırdım. Ona görə cavabım o cür çıxdı. Sonra 22-ci suala baxaq. Deməli 22. M-in hansı qiymətində nöqtəli koordinat başlanğıcından keçir deyəsə 0-0 olmalıdır. Yəni M kvadratı çıxılsın 5M üstəgəl 6 bərabərdir 0. Buradan M1-i alıram 2. M2-ni alıram 3. Bir də M kvadratı üstəgəl M-12 bərabər 0. Buradan M1-i alıram mənfi 4. M2-ni alıram 3. İndi mən hər ikisini ödəyəni götürməliyəm. Yəni 3-ü. Eyni zamanda ödəməkdən söhbət gedir çünki. 23-ə baxaq. Parçanın bir ucu və ortası uyğun olaraq müstəvidən M-in məsafədədir. Müstəvini kəsmir. Bu olsun bizim müstəvi. Bizim kəsmirdi. Bu da olsun bizim parçamız. Bir ucu, bu ucu tutaq ki. Və M en M'den böyükdürsə bura M olacaq. O biri ucu da bu olsun. Bizə deyir ki, bir ucu və ortası uyğun olaraq müstəvidən M və N məsafədədir. İndi burada onun da ortası olsun N. N. M'inden böyük, enimden böyüktü. O bir ucu müstəvidən hansı məsafədədir? Burada x deyirəm. Burada trapesiya yaranır. Düzbucaqda trapesiyanın orta xəttidir. N bərabərdir. M üstəgəl x bölü 2. Mən nəzərimdə saxlayıram ki, x-i tapacağım. 2n bərabərdir m plus x. X də bərabərdir 2n minus m. Yəni doğru cavabım Y variantı. Sonra. Deməli, hündürlüyü 7 olan düz prizmanın oturacağın diaqonalları 12 və 16 olan romdur. Bu prizmanın yan səthinin sahəsini tapın. Burada şəkildə də ehtiyac yoxdur. Belə baxa bilərik. Yan səthinin sahəsi S yan bərabərdir. P vurulsun L. Burada P oturacağın belə deyək, perimetridir. Oturacağı da D1 var, D2'si var. D1 bərabərdir 12. D2 də bərabərdir 16. Düz prizmada L elə hündürlükdür. Gəlin buradan A'nı tapım. Deməli D1'in kvadratı, üstəgəl D2'nin kvadratı, bərabərdir 4A'nın kvadratı. Deməli 400 bərabərdir 4A'nın kvadratı. Buradan A da bərabərdir 10'a. Aha. A 10'dur. Yəni Romun tərəf 10'dursa perimetri 40'dır da. Bu da bərabərdir, bərabərdir. Bərabərdir, bərabərdir. Deməli 40, perimetri 40, hündürlüyü də 7. Bu da 280 D variantı. 24-25. Konus. Əmi. Konus. Konusun deyir təpədə. Konusun doğuranı 3 kök 2. 3 kök 2. Ox kəsiyinin təpə bucağı 90'dır. Konusun oturacağının sahəsini tapın. Bərabər yanlı olduğuna görə bunlar olur deməli. Bura olur 45, 45. Və biz də bilirik ki, 90'ın qabağındakı
45'in qabağına kök 2 misirdi. Yəni bura olur deməli 3 kök 2 vurulsun kök 2 bu da olur 6. Yəni radius olur 3. Bunun oturacağı da dairədir deyə. Dairənin sahəsi pi r-in kvadratı bu da bərabərdir 9 pi-yə. Yəni D variantı. Bundan əvvəlki də D idi deyəsən. Bu da D idi, bu da Y idi. Aha. Sonra vurğu kök işarəsi altına salın 26-cı sual. Deməli A kök altında 7 bölünsün A. Burada deməli təbii ki burada A müsbət ədəddir da. Ona görə olduğu kimi salıram kökün altına, yəni işarələrə yəni olduğu kimi qalır. 7 bölünsün A. Bu da bərabərdir kök altında 7A. Yəni bundan bunu biri gedir, qalır 7A B variantı. Deməli gəlin baxaq 27-ci suala. Görə 27-ci suada bizə nə deyir? 27. ABCD paraleloqramında bizə paraleloqram deyirsə gəlin paraleloqramı çəkək. Deməli bu olsun mənim paraleloqramım. ABCD paraleloqramında bucaq A 30 dərəcə. A, B, C, D. Bura 30-dur. AB 14-dür. AD 5-dir. Sahəni istəyir də S bərabərdir 2-də 1 14. 2-də 1 yox. S bərabərdir 2-də 1 siz. 14 vurulsun, 5 vurulsun, sinus 30. 2-də 1 3 bucaqdadır. Bu da 14 vurulsun, 5 vurulsun, sinus 30-u 2-də 1-dir da. Bundan bu gedir. Bu da qalır 7. Bu da bərabərdir 35. Doğru cavab D variantı. Sonra 28-ci sual. Çevri ilə bağlı bir sualdır. Açıq sualdır. Gəlin baxaq. Gəlin baxaq. Gəlin bunu şəklin çəkim yerləşdirim. Qəşək görsənsin. Deməli. Deməli, çevirə sualında bizə deyir ki, mərkəzi mənfi 4, 7-dir. Bu mərkəzi 0, 0-dır. Çünki x-i və y-i yoxdur. Bu mərkəzi içərin 0-a çevirən qiymətlərdir. Yəni, 4 mənfi 7 və r bərabərdir 4. Çünki kvadratı 16 eləyib. Burada kvadratı 64 eləyibsə, onda r bərabərdir olur 8. Bunun mərkəzi mənfi 4, 7 R bərabərdir 9. İndi deyir. Mərkəzi mənfi 4, 7-dir. Mərkəzi mənfi 4, 7 A variantı. Deməli, 3-ə uyğun gəlir A. Uzunluğu 18 pi-dir. Gəlin bunun uzunluğunu tapaq. 2 pi R. Bu da bərabərdir 18 pi-yə. Deməli, buna da həm də uyğun, 3-ə həm uyğun gələcək B. Sonra diametri 16-dır. Radiusu 8 isə bunun diametri 16 olacaq təbii ki. 1-ə uyğun gəlir C. 4 mənfi 7, 2 uyğun gəlir D. Mərkəzi koordinat başlanğıcından keçir. Həm də bunu uyğun gəlir Y variantı. Belə. Çünki 0, 0-dan keçir. Deməli, 1-ə C-yə, 2-D, 3-AB. Doğru cavab C variantı. Sonra 29-cu sual. Sadə bir bərabərsizlikdir. Deməli, hər tərəfinə mənfi 4 əlavə eləsəm. Mənfi 4 üstə gəl 1, mənfi 3. Onun üstünə mənfi 4. 10-un üstünə mənfi 4, mənfi 6. Hər tərəfini 3-ə bölsəm, mənfi 3-ə, mənfi 1, A, mənfi 6-ın 3-ə, mənfi 2. Deməli. Özür, bu neyə mənfi olubdur ki? Hər tərəfə mənfidir. Bu 6 olur, bu da 2 olur. Deməli, olur cavabımız mənfi 1, 2. D variantı. Sonra, maraqlı bir üç bucaq, maraqlı və sonuncu bir üç bucaq məsələsi. Yəni, üç bucağımızı çəkək. Deməli, bu bizim üç bucaq. Bu xəttlərimizlə çəkək. Bu bir xət. İkinci bir xət. Üçüncü bir xət. Aha. Deməli, C. Bura M. Bura M. Bura A. Bura B.
M nöqtəsi ASB üçbucağının medianlarının kəsmə nöqtəsidir. Yadımızdan çıxartmırıq. AM MC-yə perpendikulyardır. AM MC bura 90 dərəcədir. Bura 90 dərəcədir. BM 18-dir, bura 18-dir. Medianların kəsmə nöqtəsi isə 2-1 nisbətində bölünür. Bura 9-dur. Və biz bu üçbucağa diqqətlə baxsaq, bu düzbucaqlı üçbucaqdır və bu 9 düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən çəkilən mediandır. Təbii ki, bizi şərt özü verir ki, medianların kəsişmə nöqtəsidir. Yəni, bura, bura bərabərdir. Bu 9 isə bu da 9-dur, bu da 9-dur. Bizə də nə istəyir AC? AC də bərabərdir, 18. Maraqlı sual idi. Belə, inşallah növbət həllər edəcəyik. Sağ olun, özünüzü qoruyun. Uğurlar hər birinizə. Bir daha təşkil edirəm. Blokun ikinci cəhdinə hazırlaşmaq istəyənlər və yay dərslərinə qoşulmaq istəyənlər ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. 075-542-8960 dərslərin keyfiyyətinə önəm verə bilərsiniz. Yəni, dərslərin keyfiyyətinə tam əmin ola bilərsiniz. Sağ olun, salamat qalın.